Sosial şəbəkələrdə Dövlət İmtahan Mərkəzi tərəfindən 2022-ci ildə keçirilməsi nəzərdə tutulan imtahanların təqdimi yayılıb. Yeni Yavaz.com xəbər verir ki, yayılan fotolar bir sıra müzakirələrə yol açıb. Ən çox müzakirə olunan məsələ isə imtahan təqdimlərinin necə və kim tərəfindən mətbuata sızdırılması olub. Rəsmi qurumlardan hələlik məsələ ilə bağlı açıqlama verilməyib. Sözü gedən imtahan tarixlərinin təqdimini təqdim edirik.